Salam, belə bir sual paylaşmışdıq. Hansı cümlədə ilk iki söz arasında sintaktik əlaqə olub-olmadığını dəqiq söyləmək olmur? Baxın variantlara, cavabınızı müəyyənləşdirin, daha sonra keçək izaha. A variantına baxaq. Bənövşəni axtaraq da çəmənliyin sonundan gedib çıxmışdım. Burada bənövşəni həm adam adı kimi düşünülə bilər, həm ümumi isim kimi düşünülə bilər. Amma hər iki versiyada burada sintaktik əlaqə var, idarə əlaqəsi. Yəni, ilk iki söz arasında 100% əlaqə var. Qəribəliyə meyilli şahsadənin qəsri ayrı cür qurulmuşdur. Nəyə meyilli? Qəribəliyə meyilli. Burada da 100% var. Xəzər dənizi ən böyük göldür. Burada da 100% var. Amma D variantında cəsarət dərsi keçdi. Bunu iki cür düşünmək olar. Əgər cəsarət xüsusi isimdirsə və mübtədadsa, bu zaman ilk iki söz arasında sintaktik əlaqə olmayacaq. Çünki mübtədanla tamamlar arasında əlaqə olmur. Amma kimsə potensial bir mübtəda cümlədə yoxdur. Cəsarət dərsi keçdi. O zaman bu söz olacaq yerlik halda, dərsi də mənsubiyyətdə bunların arasında sintaktik əlaqə olacaq. Ona görə də cavab olur D variantı. E variantı da çatdırıcıydı. Elmir, Cavid gəldi və yaxud da Elmir, Cavid gəldi. Xitab kimi düşünsək əlaqə olmur, amma həmciz mübtədalar kimi düşünsək əlaqə olur, tabisizlik əlaqəsi. Amma bir əmma var ki, burada Elmir ilə Cavid həmciz mübtədalar kimi düşünülə bilmir. Çünki gəldi sözü təkdədir. Elmir, Cavid gəldilər olmalıydı, gəldi olmalıydı. Deməli, burada Elmir 100% xitabdır və 100% sintaktik əlaqə yoxdur.